Salam dostlar, hər birinizi yenidən xoş gördük. Gidici Baku olaraq hər birinizi salamlamaqdan şad olduq. Bugünkü tədbirimiz Flutter haqqında olacaq. Speakerimiz Kənan Yusubovdur. Kənan birazdan özünü bizə təqdim edəcək. Həmçinin bizə yeni lead olduğu Developer Student Club haqqında məlumat verəcək. Hoş geldin sen Kenan. Buyur özünü Sağ təqdim olun. edelim. Çok sağ olun. Əvvəlcə dəvət üçün təşəkkür edirəm əvvəlcədən. Və prezentasiya keçdiyi belə onun üzərinə özümü təqdim etməyə icazə verirsəz, elə birbaşa Buyur buyur. keçdiyi. Hər şey qeydə görünür prezentasiyası. Yok. Orada share screen var. Aha, bir dəqiqə, bir dəqiqə. Sınav basmışım. İndi görünür. Bəli. Okay. Demək, biraz özüm haqqında informasiya verim. Kənan Yusubov hal-hazırda Bakı Mühəndisliyi Universitetində kompüter mühəndisliyi üzrə magistratura dərəcəsində təhsil alıram. Bundan əvvəl isə Azərbaycan Dövlət Neft və Sənaye Universitetində bakalavr üzrə eyni ixtisas təhsil almışam və hal-hazırda Google-un təşkil elədiyi Developer Student Club-a lead seçilmişəm Bakı Mühəndisliyi üzrə növbəti bir il ərzində və bundan əlavə də həmçinin Azərbaycan Flutter User Community-nin adminiyəm. Ümumiyyətlə, DCC haqqında istəyərim bir qısaca məlumat vereyim. Buyurun. Ümumiyyətlə, Developer Student Club-ların əsas məqsədi kampuslarımızda, yəni universitetlərdə tələbələri bir araya gətirmək, developer tələbələri bir araya gətirməkdir və bundan əlavə də həmin tələbələrlə bir yerdə müxtəlif webinarlar, tech talks-lar və s. bunlar təşkil edəmək, həmçinin bir layihə üzərində bir il ərzində işləyib, sonda Google-a təqdim eləmək də əsas məqsəd. Və növbəti günlərdə bu DCG-yə qoşulmaq və s. haqqında ümumi öz səhifələrimizdə ətraflı məlumat paylaşılacaq. Bundan əlavə, həmçinin hal-hazırda ölkədə olan startaplardan birində Flutter developer olaraq çalışıram. Fonibo adlı bir startapda. Bugünkü mövzumuz Flutter'ın haqqında olacaq, Flutter haqqında, amma biraz mövzuları əvvəlcədən qeyd edeyim. Ümumi Flutter haqqında danışacağıq. Daha sonra nəyə görə Dart dilini istifadə elədiyi, başqa dildən yox, sırf Dart'tan istifadə olunub, bunun haqqında biraz məlumat verəcəm. Və Flutter'da render prosesi, widgetlər necə render olunur bunun haqqında. Və state management'lar, hansı növləri var, nəyə görə bu qədər çoxluqdur və hansını istifadə eləmək olar, hansı halda istifadə olunur. Bu haqda məlumat verməyə çalışacağım. Birinci Flutter nədir? Bundan başlayaq. Flutter ümumiyyətlə Google tərəfindən yaradılan bir frameworkdür. Təxminən 18-ci ildə səhv eləmirəmsə, stable versiyada buraxıldı mobil applicationlar üçün, amma hal-hazırda web və desktop applicationlar yaratmaq da mümkündür, amma hələ stabil versiyada deyillər. Və həmçinin cross-platform application qurmaq mümkündür. Yəni, həm Android, həm iOS platformasında, əməliyyat sistemində applicationlar işləyə bilər. Və həmçinin Flutter open source-dur. Yəni, biz GitHub-da birbaşa kodlarını, bütün kodlarını görə və həmçinin contribution-ları da edə bilərik. Və əvvəlki slaytda qeyd etdiyim kimi, Dart dilindən istifadə olunur Flutter-da. Burada ümumi Dart'dan əvvəlki indiyə qədər olmuş cross-platformların solutionlarının ümumi qrafikidir. Bu əslində bir növ React Native-in qrafikidir deyə bilərik. Çünki nəyə görə? Burada biz fikir versək, JavaScript qeyd olunub sol tərəfdə. Ümumiyyətlə, React Native-də yazılmış proqramlar da cross-platformdur, amma bir məsələ var ki, onlar compile olan vaxtı bridge vasitəsilə olunur. Yəni, bridge vasitəsilə daha doğrusu run olunur bizim proqram. Bu da proqramın işləmə sürətini aşağı salır. Yəni, birbaşa platform özündə yox, bridge vasitəsilə, köməkçi vasitə ilə run ola bilir. Flutter-da isə bu bridge məsələsi yığışdırılıb. Yəni, bizdə birbaşa yazdığımız kodlar native şəkildə compile olunur və birbaşa olaraq platformda işləyə bilir. Yəni, artıq nəsə bir köməkçi vasitəyə ehtiyac qalmır.
Və bu da o deməkdir ki, biz sürət baxımından native performans ala bilərik burada və Flutter-ın digər bir üstünlüyü budur ki, native komponentləri çəkib işlətmir, əksinə öz komponentlərini işlədir. Bu da vaxt baxımından sərfəliliyi yaradır ki, native-dən komponentləri çəkməkdənsə, öz komponentləri vasitəsilə həm material, həm də Cupertino design qəliblərini istifadə edə bilir. Burada ümumi Flutter-dakı widgetlər haqqındadır. Ümumiyyətlə, Flutter-da birinci bunu qeyd edeyim ki, hər şey widgetdir. Yəni, bizim ekranda olan düymələr, səhifənin özü, şəkil, tekstlər, bunlar hamısı widget sayılırlar. Və widgetlər ümumi olaraq iki hissəyə ayrılırlar. Stateless və stateful widgetlər olur. Stateless widgetlər çox sadə widgetlərdir. Əslində, widget deyirik və bu əslində bir klasdır. Yəni, biz proqramlaşdırma tərəfdən izah edəsi olsa, bu bir klaslardır. Və çox sadə bir klasdır. Bir konstruktor var, bir də metodu var, build metodu var. Override edib istədiyimiz kimi bir widget geri döndərib proqramımızı istifadə edirik. Stateful widgetlər isə daha çox funksionallığa malikdir. Bu, statelessdən fərqli olaraq öz state-ini dəyişə bilər. Burada state-ini dəyişə bilər deyəndə nə nəzərə tuturam? Yəni, belə deyək, məsələn, biz hər hansı bir düyməyə basanda nəsə bir action olmasını istəyirik. Məsələn, internetdən hər hansı bir şəkil yükləndə, nəsə bir informasiya yükləndən sonra onun ekranda görünməsini istəyirik. Bu hallarda bizim application bir haldan digər hala keçir. Yəni, əvvəl məsələn, loading görsən ekranda, nəsə bir informasiya yüklənir və sonra həmin o informasiya ekranda çap olur. Bu, state-in dəyişməsidir. Və bu state-i dəyişə bilmək üçün, əgər biz sırf Flutter-dan yazırıqsa, yəni əlavə köməkçi vasitələri istifadə eləmiriksə, stateless widget-dən bunu eləmək olmayacaq. Çünki öz state-ini yeniləyə bilmir. Statik səhifələr kimi, statik web səhifələri oxşayır. Amma stateful widget-də belə deyil. Stateful widget-də bir neçə metodumuz var. Bunlardan, məsələn, birinci init state-dən danışım. Init state, stateful widget işə düşən, obyekti yaradılandan sonra, biz onu çağırandan sonra, init state ən birinci işləyən metoddur. Burada bizə ilkin lazım olan şeylərin hamısını başladırıq. Yəni, bir növ başladılma metodu deyə bilərik buna. Bundan sonra isə build metodu işə düşür. Build metodu yenə də stateless widget-dəki kimi render prosesini həyata keçirir. Yəni, bizim ekranda, yazdığımız kodun ekranda görünməsini təmin edən metoddur. Belə, qısaca belə deyə bilərik. Set state isə burada biraz fikir versək, qrafiki fərqli göstərilib, oxun qrafiki. Bu, ona görə belə göstərilib ki, set state bir life cycle metodu kimi deyil. Yəni, mütləq işlədilməlidir deyə bir şey yoxdur və yaxud da mütləq override olmalıdır deyə bir şey yoxdur. Set state istədiyimiz yerdə stateful-da çağıra bilərik və bu nə işə yarayacaq? Set state biz çağıranda o bir haldan digər hala keçəcək. Yəni, application-ı, daha doğrusu bizim halımızdakı stateful widget-ə biz əmr verəsik ki, sən öz state-ini yenilə. Və avtomatik olaraq yenə set state çağırmışıq deyə build metod təzədən bir də işə düşəcək, rebuild olacaq. Bundan sonra did update widget-də. Did update widget-də hər bizim build metodu işləyəndən sonra işləyən bir metoddur. Yəni, əgər biz nələrsə eləmək istəsək, build metodu işə düşəndən, daha doğrusu build metodu əvvəl, build metodu işə düşməmişdən əvvəl, init state-dən sonra nəsə eləmək istəyiriksə əlavə olaraq, yəni, məsələn, ola bilər ki, hər state yenilənəndə biz nəyinsə dəyişməsini, nəyinsə təzdən başladılmasını istəyirik. Bu halda did update widget-dən istifadə edə bilərik. Və gördüyünüz kimi burada oxunanda göstərilib ki, did update widget-dən sonra yenə build metodu gəlir. Ən sonuncu isə dispose metodudur. Dispose metodu ən axırıncı olmağından elə fikir versək, bu belə bir şeydir ki, yəni bizim stateful widget-in bağlanmasıdır bir növ. Bu metod adətən ona görə istifadə olunur ki, ola bilər bizdə bizim bu stateful widget-in içində və yaxud da ümumiyyətlə application-ımızda elə şeylər olsun ki, onlar memory-lə, yəni yaddaşın artıq istifadə olunmasına səbəb olsun. Məsələn, application-ı biz bağlayan zaman yenə yaddaşdan nəyisə yiyə bilər və s. belə şeylər ola bilər. Ona görə dispose metodu içərisində həmin o kimi şeyləri biz close edirik, bağlayırıq ki, artıq onlar problem törətməsinlər. Yəni, dispose metodun əsas məqsədlərindən biri budur.
Burada niye Dart olması, niyə görə Dart dilinin istifadə olması haqqında iki nüans qeyd eləmişəm. Bir-bir bunlara indi baxaq. Birincisi JIT nədir? JIT açılışı Just in Time compilerlardır aslında bunlar. Just in Time ve Out ise Ahead of Time'dır. Just in Time compiler neye göre istifadə edir Dart? Biz Flutter'da mesela kod yazırıq ve kodda müəyyən dəyişikliklerinden sonra hot reload vasitəsilə avtomatik olarak yazdığımız həmin yeni kodu bir neçə kısa saniye ərzində görə bilirik. Bunu təmin edən bir növ JIT compilerlardır. Yani biz yazan kimi ve reload edən kimi avtomatik olarak o görsənir ve bu da bize imkan verir ki daha sürətli kod yazar. Yani her defa bir neçə saniye veya da dəqiqə gözləməyək ki o təzdən reload olsun. İkinci məsələ isə Ahead of Time compilerlardır, hansı ki Android səhvləmirəmsə 5-ci versiyadan sonra, Android 5-dən sonra artıq Out compilerlar istifadə edir. Dart'ı da buna uyğunlaşdırıblar. Yəni biz artıq proqramı yazdıq və bunu production'a buraxmaq istəsək, onda Out compiler vasitəsilə compile olunur bizim kodumuz. Yəni bu da ona imkan verir ki, bizim kodumuz daha sürətli, daha performanslı işləsin. Yəni out compilerlar lazım olan bütün hər şeyi, məsələn tutaq ki, bizim APK-nın işləməsi üçün lazım olan hər vasitəni əvvəlcədən artıq saxlayır yaddaşında. Hansı ki biz fikir versək artıq yavaş-yavaş application-ların yaddaşı böyüyür. Buna bir səbəb də budur əslində. Yəni out compilerlar APK-nı yaradanda onlar müəyyən lazım olan şeyləri əvvəlcədən saxlayırlar ki artıq biz application-ı işlədəndə de orada vaxt itkisi əldə eləmiyik. Növbəti danışmaq istədiyim mövzu Flutter'da render prosesidir. Ümumiyyətlə, burada fikir versək, 3 hissəyə bölünüb bizim şəkildəki hissələr. Widget, element və render object. Bu aslında Flutter'ın render tree'sidir. Flutter aslında tree data structure işlədir deyə bilərik, tree strukturu işlədir. Burada widget hissəsi, birinci gördüyümüz hissə bizim yazdığımız koddur. Hansı ki birazdan mən onu nümunə kimi göstərəcəm. Həmçinin əgər istəsəz, yəni bu kod qeyd olunub bizim postlarda, GitHub linki şəklində. Oradan əldə eləyə bilərsiniz və indidən özünüz üçün run edə bilərsiniz. Burada widget bizim kodumuzdur. Nə ki kodu yazırıq Flutter'da, bunlar widgetlərdir. Elementlər widget və render object arasında bir hissədir. Hansı ki bu widget haqqında müxtəlif informasiyaları özündə saxlayır, onun referansını özündə saxlayır və widgetdə baş verən dəyişikliklərə uyğun olaraq render objecti trigger edir. Yəni ikisi arasında bir növ körpü rolunu oynayır. Üçüncü hissə isə render objectdir. Render object əslində adından görünür, obyekti render edir. Yəni bu bizim kodumuzu run eləyəndən sonra, məsələn orada tutaq ki biz bir düymə yaratmışıq. Düymənin filan qədər ölçüsü var, onun müəyyən rəngi var, onun müəyyən içində teksti var. Bunların hamısını başlayır ekranda çəkməyə. Yəni ona ölçüləndirir, ona rəng verir, onun yerini qoyur və s. Bu kimi şeylərin hamısını render object edir. Və bu üç hissə bir-biri ilə sıx əlaqəlidir. Və bu şəkildə onu da qeyd edeyim ki, Google Developers'ın China'da 2019'da olan bir videosundan götürülüb şəkillər. Aha, burada daha kompleks bir formasıdır. Yəni bu daha bir sadə formasıdır. Yəni sual yarana bilər ki, birdən kompleksində necə olur? Kompleksində məsələn tutaq ki mən qeyd edədim ki tree şəklindədir bizim elementlər. Burada məsələn biz fikir versək, məsələn birinci obyektin içində bir dənə də obyekt var, ikinci obyektin içində iki dənə də obyekt var. Yəni bu halda necə olur? Burada onu vizuallaşdırıblar. Yenə də eyni şey olur, yəni eyni struktur olur. Sadədir bu məsələ. Necə ki məsələn biz tutaq ki bir widgetin içində başqa bir widget qoymuşuq, onun da içində iki dənə başqa bir widget qoymuşuqsa, element və render tree də ona uyğun olaraq eyni şeyləri eləyir.
Burada sadə bir nümunə göstərmək istəyirəm ki, bizdə render prosesi necə gedəcək? Məsələn, tutaq ki, mən kod yazıram və bu kod yazan zaman ümumiyyətlə Flutter necə bunu render edir ekranda? Tutaq ki, biz bir text vermişik. Rich text, indi Flutter'da kodlayanlar bilər, əslində text üçün olan bir widgetdir, amma adi textdən biraz fərqlənir. Yəni, burada biz, məsələn, tutaq ki, ola bilər ki, bir cümlənin içində müəyyən bir sözü rəngləndirmək istəyək, biraz style-ını dəyişmək istəyək, bu kimi şeyləri eləmək istəyəndə rich text bizə bu rahatlığı verir. Orada müəyyən hissələrə bölüb ayrı-ayrı style-lar verə bilərik. Və burada element gördüyünüz kimi qoşulub bu rich text-də. Və burada adını da fikir versək, leaf render object element verilib. Leaf əslində tree data structure bilənlər bunu başa düşəcək. Leaf ona görə verilir ki, yəni bunun artıq child-ı yoxdur. Bu ən üzdəki obyektdir, ən yuxarıdakı level-dir. Yəni, tree-lərdə ən axırıncı level həmişə leaf adlanır. Burada da başqa artıq adda bir şey yoxdur deyə, ancaq rich text-dir deyə ona leaf adı verilib şərt olaraq. Render object isə gördüyümüz kimi bizim bu widget əmrimizi götürüb ekranda çəkib hello world yazıb. Yəni burada belə başa düşə bilərik. Və bir-birinə qoşulublar bunlar. İndi belə bir şey düşünək. Tutaq ki, mən bu əvvəlki sözü, hello world sözünü başqa bir sözlə əvəz elədim. Bu zaman nə baş verəcək? Bu bizim development prosesində ola biləcək bir şeydir. Yəni, yeni bir şeylər əlavə edə bilərik, nə isə dəyişə bilərik və s. Bunda necə Flutter bunu render edəcək? Biz bu rich textin içindəki texti dəyişməyə çalışanda bizdə əvvəlcə belə bir metod, burada görsənini bir screenshot qoymuşam, statik bir metod, canUpdate adlı metod işə düşür. Bu, bizim bu köhnə widgetlə, yəni dalda olan dalda bizdə indi şəkildə görsənmir, hello world yazılan rich textlə təzə bizim qeyd elədiyimiz rich texti müqayisə edir və yoxlayır ki, əgər bunlar eyni tipdəndirlərsə, yəni nə mənada, məsələn, bu bizim köhnə tip nə idi, rich text idi, yeni tip də rich text idi, əgər bunlar okeydirsə və əgər biz key-də vermişiksə, key-lər Flutter-da həm caching üçün istifadə oluna bilir, həm də ki, bəzi hallarda key-lər vasitəsindən biz tutaq ki, unikliyi qoruya bilirik, key veririk ki, o bir də təkrarlanmasın. Bu kimi hallarda istifadə edirik keyləri. İndi burada nümunədə yoxdur, amma bizim metodumuz bunu istifadə edir, yoxlayır hər ikisində. Əgər keylər eynidirsə, zaten biz key vermirsə, özü bir key verir ona və runtime type-lar eynidirsə, onda biz bunu update edə bilərik. Yəni, bu metod əgər true qaytarırsa, onda update oluna bilər. Bizdə də indi al-hazırdakı formamıza baxsaq, əslində bu şərti ödəyir. Biz key verməmişik, key-i özü default olaraq verib, ona görə keylər eynidir. Və runtime type-lar da eynidir. Yəni, hər ikisi rich text-dir. Onda bu update oluna bilər. İndi update olunma prosesi necə gedir? Bizim həmin o metod bull metodu, update adlı metod hansı ki bull qaytarırdı, o true qaytarandan sonra bizim update render object adlı metodumuz işə düşür. Bu metod render object-ə əmr verir ki, sən bu widget-də olan dəyişikliyə uyğun olaraq bizim ekranda yenilənməni elə. Yəni, hələ ki gördüyünüz kimi biz burada köhnədə qalıb, hello world-də qalıb. İndi bu, bunu yenilənməlidir. Element baxır ki, bizdə bu widget update olunub. Yəni, əvəzlədik sadəcə. Köhnə obyekti götürdük, immutable obyekt idi. Rich text-i götürdük və yenisini əvəzlədik. Element də bundan xəbərdar oldu və render objekti trigger elədi ki, sən update eləməlisən obyektivi. Daha doğrusu, render eləməlisən yenidən. O da müəyyən parametrlər götürüb, indi burada text paragrafdır deyə, burada paragraf metodudur deyə, texti dəyişib, alignment-ını kopya edib, direction edib, yəni bu kimi, bunlar textin özünün parametrlərdir. Bizdə sadəcə hal-hazırda bir dənə text var, hello world-dür. Yəni bunu bir dənə dəyişdi və yenidən render object elədi. Və artıq bu prosesdən sonra, bu metod işini qutarandan sonra bizim bu rich textimiz, hansı ki biz burada hello Shanghai vermişdik, o render object-də artıq görünəcək, yəni update olunacaq.
Sonuncu danışmaq istədiyim mövzu isə state managementlarla bağlıdır. Ümumiyyətlə, bayaqdan biz render prosesi haqqında danışdıq. Bu, əslində, development tərəfdən olan render prosesi idi. Flutter'ın mənfi cəhətlərindən biri deyim, amma biz əgər daha kompleks kod yazsaq, onda belə bir mənfi cəhət ortaya çıxır ki, biz setState metodunu istifadə eləyəndə həmin stateful widgetimizin içindəki hər şey update olunur. Yəni, belə bir məlumat verim, belə bir izahat verim ki, tutaq ki, bizim bir səhifəmiz var, içində çoxlu şəkillər var, məsələn, 100 dənə listə şəkil var, bir dənə düyməmiz var, hansı ki, o listə yeni bir şəkil əlavə edir, məsələn, və mən yeni bir şəkil əlavə elədim, məsələn, tutaq ki, düyməyə basıb, əgər o düyməyə basıb əlavə edəndən sonra mən set state-i çağırıramsa ki, bu təzə elementi də o listə qat, onda o 100 dənə listin elementinin hamısı təzədən update render olunacaq. Bu da təbii ki, yaxşı hal deyil, çünki təzədən render olunacaq və o boyda data render olunacaq. Deməli, bu həm performans baxımından, həm battery baxımından heç yaxşı bir hal deyil. Həm də sürət baxımından da təbii ki, o application-ın daha da zəifləməsinə səbəb olacaq. Buna görə də, həmçinin bundan başqa da biz, məsələn, complex app yazanda təkcə set state-dən istifadə eləsək, kod çox qarışıq olur. Yəni, biz bir yerdən sonra artıq state-ləri idarə etməyə qarışır. Nəyin harada olduğunu anlamaq çətin olur. UI kodlarımızdan bizim logic kodlarımız bir-birinə qarışırlar. Bu da böyük bir problemdir. Yəni, tutaq ki, mən bir kod yazdım. Sabah başqa bir timə qoşuldu. O kodu oxumaq istəsə, heç nə başa düşməyəcək. Başa düşsə də belə bir vaxt alacaq onu anlaya bilməsi üçün. State managementlar əslində bu kimi problemləri həll eləmək üçün yaradılmış bir solutionlardır. Birinci ilə inherited widget haqqında məlumat verim və deyəcəm niyəsini. Inherited widget elə Flutter-ın öz üzərində qurulan bir şeydir. Əslində, bu state management deyil, əslində, dependency injection-dır. Sadəcə, bu inherited widget-in köməliyindən istifadə edib, state management-lara bir, belə deyə bilərik ki, ilham mənbəyidir bu state management-lar üçün. Bundan istifadə edərək, müxtəlif dependency injection əməliyyatlarını tətbiq edirlər və UI ilə logic koduna ayıra bilirlər. Yəni, logic kodunu başqa bir hissədə yazırlar, sonra onu dependency injection-dan inject edirlər kodun içərisinə və istədiyi yerdə istifadə edirlər. Inherited widget əslində özlüyündə biraz gəlizləşir, çünki immutable bir classdır. Immutable class o deməkdir ki, yəni o state-ini yeniləyə bilməyəcək, içini yeniləməyəcək, necə varsa da qalacaq. Bu da o kimi şeylərdə pisdir ki, biz məsələn, nəyisi yeniləmək istəyirsə application daxilində, onu edə bilməyəcək rahat. Gərək biraz daha çox kod yazaq, daha çox şeylər eləyək ki, o inherited widget onu update eləsin. Ona görə də bu inherited widgetin üzərindən müxtəlif state managementlar qurulub. Məsələn, provider özü inherited widgetin üzərindən wrapper olunmuş bir package-dir. Həmçinin blok özü də daha sonra bizim Redux-ın özü də bunlar hamısı bunun üstəndə. Riverpod-un özü provider-ın üzərində qurulub. Yəni, bunların hamısı əslində arxa planda inherited widget-in üstündə qurulub. Amma yenə də bunu qeyd eləmək lazımdır ki, bu state management-lar içlərinə getsək, kodlarına gedib çıxsaq, əslində yenə də bir yerdən sonra set state-i istifadə edirlər. Yəni, yenə də gəlib set state-ə çıxırlar. Sadəcə, bunların üstün cəhəti nə də olur? Birinci məsələ odur ki, biz kodumuzla, UI kodumuzla, logic kodumuzu tamamilə ayıra bilirik. Yəni, sabah mən nəyisə UI-da dəyişmək istəsəm, gedib rahatlıqla UI kodumu dəyişəcəm. Məntiq kodumu dəyişmək istəsəm, məntiq kodumu gedib başqa yerdə dəyişəcəm. Yəni, bir-birinə qarışmır. İkinci bir məsələ də ki, baxmayaq ki, yenə də set state istifadə edirlər. Amma biz bu state managementların istifadə edərək, onları, məsələn, biz müəyyən xırda hissələrə ayırdıqca və həmin xırda hissələri ancaq lazım olan yerlərə tətbiq elədikcə, məsələn, bayaqki nümunədə ki, tutaq ki, mənim o 100 dənə listim var idi, 101-cini əlavə edəndə, mən artıq state managementda, o klasımda, məsələn, deyə bilərəm ki, ancaq təzə əlavə olunmuşu sən əlavə edək, digərlərinə dəymə
Və beləliklə mən 100 dənə elementi təzədən render eləmiş olmuram. Ancaq o bir hissəyə tətbiq olunur. Və yaxud da belə deyə bilər ki, state managementlar vasitəsilə biz daha kiçik hissələrə bölüb, daha kiçik hissələrin render olmasına gətirib çıxara bilərik. Düzdür, bu state managementları istifadə eləyəndə də yenə də daha çox performans itkisi əldə eləmək olar. Əksinə set state-dən istifadə edib daha yaxşı yazmaq da olar. Yəni, mümkündür. Sadəcə set state bizə rahatlıq verir, amma məsələn mən set state-dən performanslı bir şey qurmaq istəsəm, çox kiçik hissələrə böləm. Çox kiçik hissələrə böldükcə də mənim tutaq ki, müəyyən bir state-lərim var, müəyyən bir dəyişənlərim var. Hansı ki, bu ən yuxarı səviyyədəki klasdadır və mən bunu ötürmək istəyirəm tutaq ki, ən aşağı səviyyədəki klasa. Onda mən bir-bir bütün klasların içindən konstruktorları vasitəsilə və s. ötürməli olacağam. Bu da heç də yaxşı hal deyil. Yəni, bütün konstruktorların içindən mən bir-bir parametrləri ötürə-ötürə gedim. Ona görə də state managementların istifadə edilməsi daha rahat olur, nəinki set state-dən. Mən özüm hal-hazırda işlədiyim startupda blokdan istifadə edirəm. Əslində blok özü də, yəni provider istifadə edir arxa planda dependency injection üçün. Sadəcə blokun məntiqi bundan ibarətdir ki, biz müəyyən blok klaslar yazırıq və bu blok klasların və input və output olur. Yəni bir tərəfdən mən ona əmrlər verirəm inputlar vasitəsilə. Digər tərəfdən isə o state-lər vasitəsilə mənim UI-ma outputları verir. Bu inputları biz event adlandırırıq. Əslində, Redux-da da eyni məsələlərdir, ona oxşayır. Bu inputları biz event adlandırırıq. Məsələn, tutaq ki, düyməyə basanda internetdə nə isə gətirməlidir. Həmin düyməyə basanda mən bloka event göndərirəm ki, sən get bunu internetdən çək gətir, mənə şəkili çək gətir. Bu bir eventdir, bu bir əmrdir, hansı ki, bloka verilir. Və blok bu əmri avtomatik olaraq götürür, lazım olan əməliyyatları öz klasının içərisində ayrıca logic şəklində icra edir və daha sonra o proses bitəndə mənə onun nəticəsini state şəklində qaytarır. Və bu halda mənim əldə elədiyim olur ki, UI-min içərisində heç bir logic kod olmur. Yəni, mən UI-min içərisində hər hansı bir HTTP requestlər, hər hansı bir try catchlər və s. əlavə eləmirəm. Bu proses əslində decoupling adlanır, yəni UI ilə logic kodlarının bir-birindən ayrılması. Amma state managementlardan hansını nə zaman istifadə eləməyimiz öz situasiyamızdan asılıdır əslində. Məsələn, blokla işləyən zaman mən öz təcrübəmdə bunu görmüşəm ki, biraz bəzən çətin olur ki, biz onu hissələrə ayıraq, yəni biraz vaxt alır o eventları təşkil etmək, o state-lər fikirləşmək, hansı state-lər ola bilər. Bu çox vaxt alır, biraz adam düşünməli olur. Amma düzdür, bunun həll olunub blok tərəfindən, blokun özünün kitabxanası da var. Bunun həlli üçün Qubit gətirib və artıq eventları yazmağa ehtiyac olmur. Qubit state management əlavə edib. Ancaq state-lərimiz var. Amma yenə də biz, məsələn, hissələrə böləndə state-lərin hansı olacaqları, bloklar arasında əlaqələndirmə, bu kimi hallar biraz çətin başa gəlir. Yəni, ola bilər ki, bəzi situasiyalarda blok əlverişli olmasın. Məsələn, provider o cəhətdən daha rahatlıq sağlayır ki, mən change notifier klasları yazıb, asanlıqla hərdən istəsəm istifadə edeyim və sadəcə metod çağıracam, cavabımı götürəcəm. Heç bir state falan yoxdur, istədiyim yerdə istədiyim şeyi çağıracam. Getit, məsələn, o cəhətdən yaxşıdır ki, bizdə heç kontekstə ehtiyac olmur. Yəni, mən istədiyim yerdən, heç kontekstsiz də olsa, hardan istəsəm götürüb çağıra bilərəm getiti, əgər o provide olunubsa. Getix də əslində buna oxşayır, oxşardılar. Bundan başqa, MobX-dəki əslində, səhv eləmirəmsə, bu React Native-dən gələn bir state managementdir, yəni Redux da ona oxşar. MobX-də o da əslində baxsaq oxşardır bloka, o da ayrıca bir klas yaradır özünə və orada metodları qeyd edirsən, observable
field tərəfi qeyd edirsən və həmin observable fieldlərdə hər hansı dəyişikliklər olanda avtomatik olaraq UI trigger edir. Bu da çox sadə əslində bir state managementdir. Yəni bu da bəzi developer tərəfindən hətta istifadə olunurlar. Yəni bu əslində istəyə bağlı bir şeydir, həm də situasiyaya bağlı bir şeydir ki, hansını istifadə edəcəm. Ümumi deyilsə, amma belə baxanda yəni hər şey hamısından istifadə edirlər. Provider istifadə edən də var, block da var, Redux da var, Mobix da var, hamısından istifadə edən var. Hərəsinin öz üstün və mənfi cəhətlərini nəzərə alaraq bunu seçim eləmək olar. Bugünü danışacağım bu qədər. Ümid edirəm ki, maraqlı oldu sizlər üçün də. Çox. Əlbəttə, çox sağ ol, Canan. Düzü məndə müəyyən qədər development təcrübəsi də var. Yəni, bəzi vaxtlar iOS developer olaraq da işləmişəm. Həmişə Flutter mənə maraqlı gəlirdi. Bir neçə suallarım olacaq sənə. Əsasən, yəni, ilk sual budur ki, yəni, Flutter yəni, native bir... Yəni, native app yaratmaq bacarığı var mı? Yəni, əsas bu mənə maraqlanır. Çünki şirkətlərin bəziləri əsasən yəni, native app yazılmasına üstünlük verir. Yəni, hansı ki, Azərbaycandakı müəyyən top IT, yəni IT-yə önəm verən müəyyən bunlar banklardır, sığorta şirkətləri. Yəni, bu əsasən bu kampaniyalardır. Bunlar native app yazılmasına üstünlük verirlər. Yəni, Flutter-ın bu imkanı var mı bizdə? Əslində Flutter belə ümumi götürsək native compile olduğuna görə native sayıla bilər texniki olaraq. Çünki bayaq da qeyd elədim onu. Zaten RM-lərə uyğun olaraq compile olunur axırda, out compile olunur. Ona görə Android tərəfdə native sayıla bilər bu demək olar ki, amma biraz bu bəzi developerlar tərəfindən qəbul olunmur biraz. Native developerlar deyirlər ki, çox sadədir Flutter, yəni ona görə native qala-qala niyə Flutter olsun? Əslində Flutter daha çox belə desək UI-nin inkişaf etdirilməsi üçün yaradılmış bir frameworkdür. Amma təkcə UI üçün istifadə edilmir. Təbii ki, logic üçün də istifadə olunur. Amma ki Flutter-ın belə bir xüsusiyyəti var ki, məsələn ola bilər bizim hər hansı bir native kodla yazılmış bir kodumuz var. Tutaq ki Java ilə və ya da Kotlin-dən. Ona müəyyən bir Flutter kodunu inteqrasiya etmək mümkündür hal-hazırda. Yəni, ola bilər, məsələn, hansısa bir səhifə çox kompleks UI daşıyır özündə, bunu Flutter-la yığıb inteqrasiya eləmək olar kodun içərisində. Yəni, bu kimi xüsusiyyətlərinə görə məncə yaxşı xüsusiyyətlərdir bunlar. Bir vacib sual daha, yəni Flutter sırf mobil application, mobil development üçün yaranıb, yoxsa mümkündür ki, web application da develop olunsun? Okay. Əslində web application bir dəfə test eləmişəm özümdə, beta versiyada da elə ki, səhv eləmirəmsə, ola bilər, yəni bir neçə vaxtda baxmıram, ola bilər dəyişib o versiya məsələsi. Bəli, web application yazmaq mümkündür, amma bir məsələ var ki, stabil olmadığına görə, yəni, orada müəyyən bir iş yıllarından rastlaşmaq olar, hansı bir problemlərindən rastlaşmaq olar. Məsələn, mən istifadə edəndə orada biraz lagging var idi, yəni məsələn, saytı mobil application kimi açanda, Chrome-dan falan açanda çox yaxşı scroll olmurdu. Bu kimi problem var idi. Düzdür, onları biraz həll eləmək olur, amma yenə də müəyyən problemləri gətirir. Həmçinin də desktop application-da alfa versiyadadır. Həm Linux üçün, həm desktop Microsoft Windows üçün, həm də ki Apple üçün yazmaq mümkündür application. Əla. Bir yəni bir məqam da mənə çox maraqlıdır. Hansı Flutter belə də hibrid bir platformadır. Yəni onlar yəni Flutter necə native frameworklərdən işləyir? Hansı ki Objective-C-də, Kotlin-də, Swift-də, Java-da. Flutter-ın məsələn proyekt biz yaradanda orada əvvəlcədən biz seçim edə bilərik ki, sən birdən nə vaxtsa native kod yazmaq istəsən, hansı dillərdən yazmaq istəyəcəksən. Default olaraq özü hal-hazırda Kotlin-lə, Android tərəfdən Kotlin, iOS tərəfdən isə Swift-i verir. Amma istəsək bunu, məsələn, proyekti yaradan zaman dəyişə bilərik ki, məsələn, Java ilə Objective-C-ni verir. Mən köhnədə yazacağım. Və biz, məsələn, native kodlarını necə bunu Flutter-la əlaqələndirəcəyik? Platform channels deyilən şeylər var. Hansı ki, bu platform channels vasitəsilə biz
Native-də bir metod yazırıq, bir kod yazırıq və platform channels vasitəsilə həmin metodu çağırırıq ki, məsələn, tutaq ki, bir düyməyə basında get bu application native koddan bir şeyi işlət gətir. Həmin platform channel-da avtomatik olaraq özü native koddan run edir və geri cavabı qaytarır. Bu Android platform channels adlanır. iOS-da da onun xər bir adı platform channels, səfərləmsə Cupertino platform channels adlanmalıdır. Klas olaraq adı dəqiq yadımda deyil. Yəni, ikisi arasında fərqlənir biraz, amma ümumi olaraq yenə də ikisində işlətmək olur. Aha, əla. Son olaraq bir sualım var. Slide-da da gördüm. Bu mən, hot restart və hot reload. Bunların yəni bir böyük bir fərqləri mi var, yoxsa yəni haqlarında biraz danışsan? Var əslində. Mən elə hazır kod nümunəsində əslində göstərmək istəyərdim onu. Hər vaxtımız var. Okey, olar. Ekran əgər görünürsə sizə kod falan. Yox, görsənmir. Ha, share bağlamışam bayaq. İndi görünür. Hələ ki, okey, indi görsənir. Burada hot start və hot reload arasındakı fərq, bu iki düymə də əslində, düymə yox, yəni əmr kimi də verilə bilər. Hansı ki, kod bizə bunu asanlıqla verir. Hot reload o kimi şey yaxşıdır ki, məsələn, burada hello tutaq ki, yazdıq və istəyirəm ki, bu tez görsənsin mənim emulatorumda. Ya Ctrl S basıram da avtomatik olaraq Visual Studio Code bunu mənim üçün edir və yaxud da bu hot reload vasitəsini edə bilirəm. Yəni hot reload daha kiçik zaman ərzində mənim dəyişikliyimi ekrana verir. Əslində bizə deyəsən connection gedib onun arasında. Yeniləndi. Və kiçik zaman ərzində bu hot reload avtomatik olaraq dəyişir. Hot reload əslində bayaq mənim izah elədiyim render prosesində işlənən bir mexanizmdir. Hətta belə bir eksperiment edə bilərik sizlə. Bunu indi mən açayım. DevTools deyilən bir vasitə var, hansı ki burada biz Flutter kodlarını analiz edə bilərik. Deməli, mən sizdən bir şey xahiş edəcəm ki, hal-hazırda bizim bu rich text-də olan ID-ni qeyd edəsiniz, bilməm görsənir yoxsa yox, 22FD6. 22FD6, okey. Bir də size olan donası qeyd edəyərsiniz. 68C2Y. Burada qeyd olunan 68C2Y. Okey. Və burada indi məsələn mən tutaq ki, bu hello-nu dəyişib, tutaq ki, silirəm, istəmirəm olsun, nəsə editləmə edirəm və təzədən Ctrl-S basıram ki, bu yenilənsin. Burada gördüyümüz kimi avtomatik olaraq yeniləndi. Mən də buranı da yeniləyirəm ki, görüm necə oldu bu proses, nə dəyişdi. Burada gəlir bir tekstə baxsaq, ID-yə, yenə 22FD6-dır. Bayaq da elə idi, səfrəmizə düzdür. Eynən Sizedbox-da da 68C2. Bu, əslində, bayaq dediyim render prosesidir. Yəni, biz bayaq da gördük ki, ancaq widget dəyişirdi. Render objektdə heç bir dəyişiklik olmurdu. Yəni, Flutter-ın render prosesi belədir. Yəni, mən nəyəsə dəyişdimsə, o bir də hər şeyi yeniləmir. Ancaq lazım olan şeyi yeniləyir. Amma belə bir məsələ var ki, tutaq ki, mən burada Sizedbox-la vermişəm height-ı, məsafəni Sizedbox-la vermişəm ki, text-lə icon arasında müəyyən məsafə olsun. Bu, padding-lə də ola bilər, tutaq ki. Məsələn, mən bunu dəyişirəm. Padding-lə verirəm. Tutaq ki, belə verdim. Yenə 20 məsafə olacaq. Fərq yoxdur. Yenə də biz UI-da bir fərq görməyəcəyik. Sadəcə elementi dəyişdim. İndi bir də restart edirəm burasını. Burada gördüyünüz kimi Sizebox yığışdırıldı, padding oldu. Və rich text-ə baxsam, bunun yenə də ID-si eynidir. 22FD6-dır. Bəli. Amma padding-ə gedib baxsam, tamam başqadır. AY755-dir. Buna səbəb əslində, mənim bir dəyim məsələdir. Can update metodundan keçə bilmədi çünki. O yoxladı ki, bizim
bayaqki sized box idi, indiki paddingdir. Aralarındakı fərq böyükdür. Runtime type-ları eyni deyil. Ona görə onu əvvəlkini tamamilə sildi. Yəni sized box artıq yoxdur. Padding filan obyekti əlavə elədi və onun element və render obyektini əlavə elədi. Artıq ona görə də ID dəyişdi. Amma biz bayaqdan məsələn hot start hot reload edirik deyə burada ID-lər dəyişmir. İndi bir məsələ var ki, mən əgər hot restart edəsəm, bu zaman nə baş verir? Bizim application tamam sıfırdan başlayır. Elə bilin ki, proqramı bağlamışıq və tamam təzdən açırıq. Elə bir prosesdir. İndi mən bunu edirəm göstərmək üçün. İndi oldu və bunu da refresh edirəm. İndi ID-lərə baxsaq, tamam başqa şeylər oldu. Məsələn, restext-də 8D9YY-dir. Padding-də də tamam başqa. 4FD63-dür səhvləməmiz. Yəni, bu arasındakı fərqi məncə belə izah etmək daha yaxşı oldu. Çünki hot reload tamamilə bizim bütün state-i tamamlayır. Yəni, hər şeyi tam başdakı versiyaya qaytarır. Application təzə açılmış kimi olur. Amma hot reload isə, məsələn, tutaq ki, kodda hər hansı bir dəyişiklik elədim və onu görmək istəyirəm tez. O state-i avtomatik olaraq özü yeniləyir qısa zaman ərzində. Bu aralarındakı fərq əsas bundan ibarətdir. Aydındır. Məndə suallar bu qədər. Yəni, qoşulanlardan kimisə sualı varsa verə bilər. İndi isə yəni, yenilik qoşulma ola bilər. Yəni, düşündüm, bir bu student clubları haqqında biraz məlumat verərdin və əlavə yəni, planda hansı yəni, yəni tədbirlər olacaq, kimləri dəvət edir, hansı sahələrin mütəxəssislərin speaker olaraq çağırmaq istəyirsiniz. Həmçinin biz özümüz sizə speaker dəstəyi verə bilərik. Yəni, bizdə belə deyək də, yəni Google Developer ekspertlərə birbaşa connection-ımız var. Yəni universitetdə çıxış eləməyə də dəvət edə bilərik. Yəni əsas belə deyim, fokus alanı, yəni fokus sahəsi hansısa onu qeyd edərdiniz. Yəni qoşulanlar da bilsin, yəni sonradan izləyənlər də aydın olsun. Zəhmət olmasa. Okay. Əslində yaxşı sualdır. Sadəcə bu mövzunu mən tələbələrlə müəyyən eləməyə çalışacağım. Nə mənada? Yəni, formalaşmış timimizə uyğun olaraq. Həmçinin bizdən tələbə görə. Yəni, mən əslində istəyirəm ki, core timi yaradandan sonra, yəni, özümüzə uyğun timi yaradandan sonra tələbələr arasında sorğuya əsasən hansı sahələrə daha çox marağı varsa, o sahələrə uyğun olaraq ekspertlər çağıraq, o sahələrə uyğun olaraq webinarlar, workshoplar və s. təşkil edək. Amma əgər yəni bu proses alınmasa, əsas hal-hazırda trend olan mövzuları daha çox önəm verməyə çalışacağam. Yəni, əsasən, machine learning, AI, DevOps, cyber security bu kimi sahələrin daha çox tanınması üçün, daha çox tələbələrə çatdırılması üçün bu sahədən olan ekspertləri də ön plana çəkməyə çalışacağam və onların tech talkslarını təşkil etməyə çalışacağam. Bizim də girici olaraq, yəni sizə dəstəyimiz hər zaman var. Yəni həm speaker olaraq, həm digər köməkdə, yəni hər zaman klubların yanındayıq. Yəni bundan sonra da olacağıq. Digər universitetlərdə də bunun açılmağına təşəbbüs göstəririk. İnşallah növbəti eventlərdə, tədbirlərdə bir yerdə iştirak edərik, təşkilatçılıq da bir yerdə edə bilərik. Belə. Çox sağ ol. Siz də sağ ol. Məlumat üçün həmçinin dəyərli vaxtınızı ayırıb bizə qoşuldunuz, yəni təlim üçün. Çox sağ olun. Növbəti dəfə görüşərik. Sağ olun.